Ukrayna da münaqişənin inkişafı üçün qərbdə iki ssenarisi var. Bunu Serbiya prezidenti Aleksandr Vučić B92 telekanalında müsahibəsində bildirib. O qeyd edib ki, Rusiya ilə qərb arasında birbaşa münaqişədən heç kim nəticə ala bilməyəcək və insan itkiləri baxımından sonluq II Dünya müharibəsindən daha ciddi ola bilər. Ya qərb Rusiya ilə tam hüquqli münaqişə yolunu seçəcək, ya da ABŞ və Çinin köməyi ilə hansısa barışıq əldə olunacaq ki, bu da dünya üçün böyük rahatlıq deməkdir dər buşiş əlavə edib. Burada Ukrayna xarici işləri naziri Dimitri Kuleba ABŞ-də dövlət katibi Antony Blinkenlə telefon danışığı aparıb. Diplomat Kiyevə yardımın dayandırılmasının Amerika Birləşmiş Ştatlarına da ciddi zərbə olacağını bildirib. Xarici işlər nazirliyinin məlumatına görə, Blinkenlə telefon danışığı zamanı Kuleba ABŞ və onun müttəfiqlərindən O cümlədən hava hücumundan müdafiə sistemləri və artilleriya sursatlarının tədarüki yolu ilə Ukraynaya davamlı dəstəyin zəruriliyini vurğulayıb.